Əziz dostlar, xalq hazırda Dağlıq kəndindən qayıdırıq. Orada internet də yoxdur. Ümumiyyətlə, orada nə Azersel, nə Nar, nə Baksel işləyir. Mən sadəcə istədim, siz də görəsiniz o kəndlərə gedən yolları. Cəllabad rayonunda, demək Cəllabad rayonunun Darlıq kəndinin yolları. Müraxta xanım. Əgər yol demək olarsa, dəlmə. Dövlət qurumları ümid eləyirəm, görəcəklər. Sizin kəndinizdən sonra hansı kənd gedir? Darlıq kəndindən sonra? Axtaxana. Axtaxana kəndi. Axtaxana kəndindən sonra Ağbulaq kəndi. Paralel, darlıqla paralel, yan yana Ağbulaq kəndi. Ha, paralel. Ha, paralel Ağbulaq kəndi. Yəni, onlarda bu yoldan da azıq dağlı vəziyyətdir. Demək olar ki, qış vaxtı heç bir texnika işləmir. Biz hər zaman... Orada da məktəb yoxdur. Orada da su yoxdur. Orada da işıq problemi yenə bizə biraz əhali... Orada demək olar ki, bütün evlər boşalır. 6 dənə ev qalıb orada artıq. Hamı qatır. Hamı övladının təhsil almasına görə. Təhsil işi həddindən artıq çatındır. Ən başlıcası bizə dövlət əgər qayğı göstərirsə, yolla məktəb, bir də tibb məntəqəsi. Qalanları yenə biz əldə edə bilirik. Suyu da, onların gediş-gəlişi də, nədir olsa, həkimi də gedib gətirə, traktorla, atla da olsa gətirir. Amma yol olsa biz demək olar ki, bu həkimi bundan özümüzün gündəlik tələbatımızı, ərzağımızı alıb gətirmək, heç olmasa çətinlik çəkməliyik. Hansı dövrdə yaşayırıq ki, 2023-cü ildə artıq atla gedib 5 kilometrdən unu qəndi çay ata eşyəyə çatıb gətiririk. Yolun olmamağından. Yenə deyirəm. Suyu eşyəklə gətirir. Suyu eşyəklə. Vicdanım haqqıma indi sizə o müraciət edən oğlan hələ də eşyəklə daşıyır. Kimisinin arabası var, at arabası gedib 270 kraska çənin qoyub, boçkasını qoyub onunla su daşıyır. Kimisi qulaqla daşıyır, plyakalarla daşıyır, eşyəklə. Və yəni gördünüz o traktorla o pul verib, traktorla gətirib, indi bir həftə ona o su çatacaq. 2 nəfərə 3 ton çən gətirib, bir həftə çatsın. O da hamıya tam çatmır, ha. Elə anca yoğunsun içməyə. Bəs nə ilə dolanırlar? Zulumla, necə yoxdur, gördüyünüz kimi, necə, o şərait necə görürsünüz, onunla da artıq dağlı bəziyyətdir. Tam biz onu anlada bilmədik, ya da göstərib çəkişi yapara bilmədik. Onların əksəriyyəti çəkiliş olsa, demək olar ki, burada hər kəs gəlib görsə, bunu necə deyərlər, elə bir Quran gətirib ona yasın oxuturmaq lazımdır. Biz böyələ vəziyyətdir. Hesab edən ölür. Millət bu dünyada yaşamır, əzablar içindədir. Əfsuslar olsun ki, hələ sizə görən var, nə də ona reaksiya verən var. Xahiş edir adəti qurumlardan, heç olmasa, belə düzü də olsa, ən azından bu yola bir tədbir görsünlər. Tim məntəqəsinə bir tədbir görülsün ki, heç olmasa, bir dənə iynə vırdırmaq üçün, azı bir pensineri vırdırmaq üçün 6-7 manata başa gəlir. Bir dənə iynəni vırır. O da hər gün bu iynə vırılırsa. Sən təsəvvür elə, bu nə deməkdir? Gündəlik bu gedib onu vırdırıb gəlməyə ay görünə qədər. Haradan gətirməlidir bu qədər vəsaiti? Ümid eləyirəm, dövlət qurumları maraqlanacaqlar. Bu insanların yaşayış tərzin. Bəli.
Yani şəraiti heç olmasa yüngülləşdirmək. Bəli. Tək yeri olsun. Tək ki ümid bəsdir. Siz təsəbbür edin. Yeni iqtisadiyyat Azərbaycan 210 ölkə arasında iqtisadiyyatı 25-ci yerdədir. Məyər 200 ölkə arasında 25-ci yerdə iqtisadiyyatı olan ölkənin belə bir azadalı vəziyyətdə yolları olar, tim məntəqəsi olar, məktəbi olmaz, işıqdan problem çəkər, qazdan problem olar. Bunlar belə ağla sığmayan bir şəraitdir, ağla sığmayan şərait. Bu ən gözümsüz bir hallardır. Hansı məmurun ailəsi, övladı bu cür təhsilsiz qalsa, ona dözər dözər. Əfsan olsun ki, onlar harada olsa təhsilini də yerinə yetirir. Hələ Türkiyəni, ondan Avropanı bəyənmir, artıq Amerikaya. Okeanın o tərəfinə çıxışırlar edirlər. Biz heç olmasa, bitim məntəqəsi olan yerə çıxışımız yoxdur. Xahiş edirik, bütün orqanlar, bütün dövlət məmurları. Yaxın zamanda inşallah mən kanallara bu məsələni ictimailəşdirəcəm. Sizin kəndi üzün problemləri efirə verəcək. Daha bir də çəkiliş aparıb başda prezidentimiz olmaq şərtində. Bəli. O gözəl prezident. Vallahi onun ətrafında hamısını demək olmaz. O bəzi rüşvətxor, korrupsiyonel məmurlar hələ də bu qədər tutulub, bu qədər cərmələnib. Hələ həyə avır çıxardan məmur, çıxartmayan məmurlar var. O, əziz dostlar, çox xahiş edirəm. Bir dənə baxın. Bu işıq dirəyi. Kəndə gedən işıq dirəklərinə bir dənə diqqət yetirin. Nəzər salın, görün nə vəziyyətdir. Hələ ki bu şəraitdə yaşayanlar vardır. Bu şəraitə dözənmək var. Dövlət qurumları. Buyurun, bax. Cəlilabad rayonunun Darlıq kəndinə gedən yoldur. Ümid edirəm, adətən qurumlar maraqlanacaqlar. Yaxın zamanda da o kənddən çəkilişi ictimailəşdirəcək. Belə əziz dostlar, yayımı mütləq bəyinin, paylaşın, maksimum paylaşın ki, adəti qurumlar görsünlər. Bu xalqı bu əzabdan çıxardı axı. Sağ olun, var olun. Təşəkkür.